Hamıya salamlar. Gördüyünüz kimi gecədir. Mən buradan çəkib göstərmək istəyirəm sənə ki, bağışlayın, anam da orada oturub. Gecədir. Hamımız məndən soruşsuz sual verirsiniz ki, necə yatmaq lazımdır? Necə bilək ki, bizim yuxumuz gəlir? Onu necə hiss eləyək? Və mən sizə yaxından bir də göstərirəm ki, deyərsiniz ki, birdən gündüz 80. Mən necə yaşayıram, o necə yatıram, yatmaq necə olursa, mən sizə bugün onu göstərəcəm. Baxın, gecədir. Və mən saat 11-dir və özümdə yuxu hiss eləyirəm. Hiss eləyirəm ki, göz qapaqlarımdan yuxu tökülür. Mənə baxın, nə isən, nəcə, kim adarsın, canlıdasın? Yox, yatmağı çəkirəm, nə videonu? Yatmağı çəksən? Hə. Qoy özlərim. Bəli, qızlar. Necə camatı göstərəcəksən? Yatmağı göstərəm, necə yatmaq lazımdır, onu göstərirəm. Cavab bilmirik yatmaq lazımdır. Düzcə ağlım çıxmışsan, deyir, yatmağı çəkir. Yatmağı yatmaq bir şey var. Necə düzgün yatmaq lazımdır? İnsan götürəcək onu camata. Hə, şey. Allah, bax, hiss elə, elə vaxtı əsnəmək kimi gəlir. Gözəl, indi hiss eləyirəm ki, mənim qarşımdakı sənlə baxanda əsnədin. Əsnədin, yox, əsnəyərsən. Hə. Bəs anam, məsələn, görürsən, yaşlı adamdır, elə vaxtı yaxşı yatır. Məsələn, mənim anam durur, deyir ki, bütün gecəni yatmamışam da. Amma baxmayaraq ki, bütün gecə anamın nərədisi bütün evi götürür. Bir dənə şir, bir də bir anam. İnandırım sizi, pərdələr qalxır anamın nərəsinə. Ona canlısı niyə deyirsən ki? Yəni ki, göstərəm, sən adam yatır, ölür, xəbər olur özündən. Yəni ki, anam yatır da, məsələn, bütün yaşlı insanların bir problemi var, deyirlər ki, yatmırıq, amma gəl ki, onların xorultusunda, məsələn, səhərə qədər evdə oturmaq olmur. Bunu sizin qaynanız ola bilər, qaynanız ola bilər, yoldaşınız ola bilər, hər hansı bir adam olar. Amma gəl biz özümüz, biz qadınlar... Bəlkə özü də xorulduysan sən? Nə xorulduyuruq, nə də yatırıq. Yatmayan hələ biz üçün qaynananın səsini eşidirik, yatmayan hələ biz üçün qaynatanın xorultusunu eşidirik, hələ yanımızdakı tiqırı demirəm. Nəysə, necə düzgün yatmaq lazımdır, gedək sizə göstərim. Belə, getdik. Mənə gəl. Bax, mən gəlirəm. Sarıca. Görməcə yazacaq. Görsən ki, mən səni yandıram, tək durursan. Ay, mən kimi gətirirəm ki? Gedək, gedək, baxım görməcə. Sən cəmatə nə deyirsən? Gəl, gəl, yerə. İndi bax yaxşı onu göstər, ona sən deyəcək. Buyurun, baxın, belə bir addımlarla addımlayaraq süs gedirəm. Süs gedirsən. Süs gedirəm. Yəni ki, düz gedirəm, süs yox. Yəni sakit gedirəm. Ay, qızlar, mən artıq yataq otağımdayam və anam da yanımdadır, gördüyünüz kimi. Ay, sən dur da. Mən nə durum ki, həyatda? Yox, gömüzü yatsan. Budur, baxın, anam da buradadır. Mən indi yatacağım. Baxın, yatıram. Və yatmamışdan qabaq, istəsiniz reksona vura bilərsiniz, istəsiniz duxu vura bilərsiniz. Bu sizin özünüzə qalıb da, qızlar. Yox, sən maqyada sarımsaq vurur, soğan vurur. Hə, baxın. Reksona vurmur. Anam yatanda amma heç birim vurmur da, heç birim vurmur. İhtiyac görmür özünə. İndi ola bilsin. Və əsnəmək kimi, əsnəsiz əgər, yuxunu daha tez özünüzə çəkirsiniz. Əsnəyəndən sonra yuxunu çəkirsiniz. Elədin sırazı. Neynədin? Başı xarab gedir. Hiss elədin ki, yuxun gəldi. Və gördün ki, hava qaralıb, daha keçmədən, vaxt ötürmədən neynirsən? Gəlirsən, yerinə girirsən. Göstərimi də girmək lazımdır. Oradan çəkil də, mən bir çəkirəm. Yox, çəkilməyəcəm. Baxım, görürsən, cavasını göstərsən. Qızlar, və mən beləncinə yerimə girirəm. Baxın, gördünüz. Əryalı neynədim? İki əlimlə. Ay Allah, bunun başı xərab edir. Tutdum. Və indi belə əryalı üstümə belə ört edə bilərəm, örtməyə edə bilərəm. Bu qalıb sizin bildiyiniz işə. Və gəlib uzanıram öz yerimə. Sənin başına camata yancı su içməyə gəlmişsin, yatmağa gəlmişsin. Ay, göstərirəm də yatmaq. Neçə illər camat deyinib yatmıyor, əlim çəkmişsin, camata olmuş. Göstərirəm də ən düzgün yatmaq şəkili. Və yerimə əyaqlarımı belə yığıb uzandım. Və çalışın ki, zariyyatka adaptır sizin nəyə yanınızda olsun ki, sonra durmayasınız da. Ən adamı əsəbləşdirən bir şey nədir? Yatandan sonra o adaptır yadından çıxır və burada. Və siz belə bir hissədə uzandınız, düzdür? Telefon əlinizdə, burada da uzadıcı buradadır, bu qədər sənin məsafin var buna. Sən məcbursan ki, neyəsən bu tərəfdə uzanıb, baxasın. Və adam onda sevinir ki, telefonunuzu zariyyatka dıldı. Və siz bunu rahat çıxardın, bu tərəf üstə uzanıb yata bilirsiniz. Və yadında ana uzanmışan yanında, bu böyründə belə. Hə, yoxsa yatmaq olmaz axı, yanı zariyyatka miras da çıxırsa uzaq olurdu adama. Eləncinə, gözünüzü yumursuz, yumduz. Baxın, gördün gözümü yudum, yumdum. Neynədim? Camat göz açıq yatırır, küs sənin başı var. Ana, eləmə də. Küs sənin başı var, camat göz açıq yatırır, üstünü örtmə, elə bilər. Gözümü yumdum. Dərindən nəfəs aldım. Ola bilər ki... Bəlkə kimsən sənə laylay çalsın, yazıcırsın sənə. Hə, anam laylay çalsın. Ola bilər ki, yuxu tutmasın, say bir qoyun,
İki koyun, üç koyun, dört koyun. Beşincide yattım. Beş koyun. Siz senin başıma. He, yattım, beş koyunda yattım. Altı gitti, koyun ara gitti be. On tane koyun gelmişti, kapıya kalmıştı. Sizce kızlar, yatanda bir su pərisindən mən seçilmirəm. Yani ki, elə hiss edirəm ki, su pərisiyəm. Yuxun gəlməz əgər sənin. Özün üçün bir beynində mahnı içəridə oxuya bilərsən. Mən hal-hazırda onu aşkarda seçilə oxuyuram. Ürəyimin yaşı yox ki. Ay Allah, ay Allah. Səni unuda. Bəs demişdin. Yuxu oxuya oxuyam, yuxusu gələ. Bəs demişdin, çay içəcək. Dur, dəmliyim, çay iç. Çağırmışdın məni. Nə oldu bəs? Çay harada qaldı? Hamamda. Ona sən o çıxasın, sən niyə gəlsən axı? Mən sən, mən eləm yalanı etsən, sən bu yalandan etsən, camatı. Siz bu nədir axı yuxu? Əgər yuxuz qaçsa, bir hər cürə mahnı oxuya bilərsiniz. Təsəvvür edin, qara köynə gəlmişik. Hə, hər cürə mahnı oxuya bilərsiniz. Mahnı oxuya. Mənim anam həmişə yatmamışdan qabaq. Mən. Xumar Qədimovanın çox sevdiyinə görə, yaxamın altında yaxa köynəyi. Sinəmin altın. Ne ya? Yo, bir şey mağazı oxuyur. Doğuşa mağazı oxuyur. Yo, anam bunu oxuyur, yatır. Ən sevdiyi mahnıdır. Ya telefonda qoyacaq, ya da ki öz oxuyacaq. Ana bir də oxu. Bundan danışma. Ana bir də oxu. Mənim adımda yalan danışma. Ya, ən sevdiyi anamın mahnıdısıdır. Bu qədər. Hə. Sizə şirin yuxular diləyirəm. Siz də mahnını oxu, yatırsınız. Yazın bura, göndərin. Hə. Bəs siz necə yatırsınız? Mənim anam. Bu vaxt istəyirəm sənin baxışa bilərəm. Ən çox qoyam. Yüzü üstə yatır. Amma yüzü üstə yat çəkim də. Və mən elə hiss eləyirəm ki, qutarmaqları çəkirəm. Sizə şirin yuxular diləyə bildim. Mahnı İnanıram ki, qoyma, siz... Axıda qoyun da geldi. Bir qoyun, iki qoyun. Siz gözəl yatasınız. Siz qazlarla yatasınız bu gecə. Çəkilir. Siz də yazarsınız hansı mahnı ilə oxu yatırır. Onu yazıb bunu göndərsin. Mən baxım görmədə bunun kimi səhvi var ya yox. Camatı yatmağı göstərir. Bu başı işləmir. Yəni, mən inanıram ki, hamımız öyrəndiniz, siz yatmaq lazımdır. O, çox, çox, çox öyrəndiniz, çox. Yəni ki, öyrəndiniz. Anam üz üstə yatır, burası da ayıbdır da, anam beləncəyində yatır, bir ayağı belə qalır, bir ayağı belə, üz üstə yatır. Yə, sabahı çəkin çəkərsə göndərər. Hə, yəni ki, onun burası da ayıb oldu, yaşlı adam da eləyə bilmərəm də. Hı. Yoxsa çəkib sizə göstərərdim. Hökmə. Da başqa şey göndərsən. İstəsiniz, anam bir dəfə də, anam sizə özü çəkər necə yatmaq lazımdır, anam o izahlı şəkildə. Hı. Tam izahlı şəkildə sizə göstərəcək. Hı. Səni xarab eləyəm. Hələlik, şirin yuxular. Yatır. Qoyunu, sayarsan qoyunu yatır. Spiyat, ribiyat, imalış, spiyat. Bəsdir də, bu nədə axı camatı dolamısan sən? Spiyat, ribiyat. Yadında qalq bu bir keçə ki, mahnılar. Oldu, gecəniz xeyrə. Rüyanızda anamı görün. Məni görürlər, əzizlərim görsünlər də.